Oktyabrın 1-də Yeni Azərbaycan Partiyasının icra katibliyində Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin sədri, Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü Tahir Budağovun 1-10 oktyabr 2019-cu il tarixlərində ölkəmizdə keçiriləcək əhalinin növbəti siyahıya alınmasına əsr olunan mətbuat konferansı keçirilib. Komitə sədri ilk olaraq bildirib ki, ölkə prezidenti cənab İlham Əliyevin 2019-cu ildə Azərbaycan Respublikasında əhalinin siyahıya alınmasının keçirilməsi haqqında 2016-cı il 7 sentyabr tarixli 1040 nömrəli fərmanının icrasını təmin etmək məqsədi ilə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2016-cı il 16 dekabr tarixli 517 nömrəli qərarına əsasən və Dövlət Statistika Komitəsinin təsdiq etdiyi təqvim planına uyğun olaraq siyahıya alma ilə bağlı bütün hazırlıq işləri tam başa çatdırılıb. Bu siyahının keçirilməsində məqsəd nədən ibarətdir? Mən istərdim bu qısaca bu məlumatı da verim. Bilirsiniz ki, bu siyahı Birleşmiş Milletler Təşkilatının əhali və mənzil fondunun siyahılması round əsasında keçirildi və BMT tərəfindən hər 10 ildən bir bütün dövlətlərə bu siyahının keçirilməsi tövsiyə olunub və ona görə də bu roundlar tək Azərbaycanda deyil, yəni dünyanın bütün ölkələrində demək olar ki, siyahı keçiriləcəkdir. Və bu round dedikdə, yəni 20-ci ildən bir il əvvəl və bir il sonraki dövrü əhatə edən dövr nəzərdə tutulur və məqsəd də ondan ibarətdir ki, ölkələrin əldə edəcəyi nəticələrin müqayisəliyi təmin oluna bilsin və əldə olunacaq bu göstərilər əsasında həm milli proqramların, milli belə deyək, siyasətin formalaşdırılması üçün informasiya bazasının təmin olunması, eyni zamanda qlobal məqsəd və hədəflərə nail olunması üçün də demək müəyyən informasiya bazasının yaradılmasına Komitə sədri Tahir Budağov daha sonra əlavə edib ki, müstəqillik dövründə sayca 3-cü dəfə keçirilən siyahıya almanın sorğu vərəqəsində alt suallarla birlikdə 46 sual siyahıya alma vərəqəsində isə 6 sual olmaqla ümumilikdə 52 sual öz əksini tapıb. Saat 12-dən başlayaraq beynəlxalq İdarə Yolları beynəlxalq havalimanında bizim dəmir yolu vağzalında Avtovağzalda siyahılma prosesi başlayıb artıq bizim məlumatları əldə etmişik. Yəni bu nəqliyyat vasitələrində də hansı ki gecə saat 12 ərəfəsində ölkəni tərk edən və ölkəyə gələn vətəndaşlar bu siyahıya aldıqlar artıq və səhər saat 8-dən isə mənzillərin giriş və əhalinin siyahılması prosesinə start verilmişdir. Bu siyahılmanın bütün ölkələr üçün keçirilməsinin məqsədi nədən ibarətdir? Yəni ki, bilirsiniz, ilk növbədə siyahılma bütün dünyada bugün də öz etibarlılığı və informativliyi baxımından ən mühüm statistika tədbiridir və siyahılma nəticəsində əldə olunan məlumatların digər əldə olunma üsulları yoxdur. Yəni, bu siyahılma vərəqələrindəki sualların cavablandırılması ölkənin yaxın 10 il üçün sosial-iqtisadi inkişaf prioritetlərinin müəyyənləşdirilməsində, dövlət proqramlarının, siyasi qərarların qəbulu üçün informasiya bazası, informasiya mənbəyə rolu oynayacaqdır. Yəni, burada bilirsiniz ki, bizdə də, Azərbaycanda da İki hissədən ibarət olacaqdır. Həm mənzil fondu siyahıya alınacaq, həm də əhali siyahına alınacaqdır. Tahir Budağov 2019-cu il 1-10 oktyabr tarixlərində Respublikada əhalinin siyahıya alınmasının uğurla həyata keçirilməsi, yəni əhaliyə dair demografik, iqtisadi və sosial əlamətlər üzrə dolğun məlumatların əldə edilməsi üçün ilk növbədə bu prosesdə vətəndaşların fəal iştirakının, ha belə siyahıya alma və sorğu vərəqələrindəki sualların düzgün cavablandırılmasının vacibliyini qeyd edib. Bildirib ki, siyahıya alma suallarına verilən dolğun və düzgün cavablar hər şeydən əvvəl bir vətəndaşlıq borcudur. Çünki siyahıya almadan əldə olunacaq məlumatlar ölkəmizin gələcək inkişafı məqsədi ilə qəbul ediləcək qərarlar üçün əsas informasiya mənbəyi olacaq və bundan üzvü olduğumuz bütün cəmiyyət bəhrələnəcəkdir. Bundan sonra Kiyev nümayəndələrinin maraqlandıran suallar cavablandırılıb. İnam Hacıyev, Orxan Elxanlı, Səs TV.